Son zamanlar işgəncələr, Azərbaycanda işgəncələr, repressiyalar artıq öz pik həddinə çatıb. Noyabrın 21-də Müsavat Partiyasının qərargahında Repressiya və İşgəncələr Əleyhinə Komitənin növbəti toplantısı keçirilib. Toplantı komitənin koordinatoru Oqtay Gülalıyevin oktyabrın 29-da avtomobil qəzasına düşdükdən sonra fəaliyyətini davam etdirə bilməməsi və işgəncə şikayətlərinə həsr edilib. AXÇP sədri Əli Kərimli qeyd edib ki, artıq ölkədə işgəncə siyasi mübarizə vasitəsinə çevrilib. O vurğulayıb ki, indi işgəncə araşdırmaları ilə bağlı fəaliyyət ölkədə risklidir. Repressiyalar və işgəncə əleyhinə komitəyə təşəkkür edirəm ki, onlar yenə də toplanıblar. Bu aktual mövzunu diqqətsiz qoymayıblar. Xeyli müddətdir ki, Azərbaycan hakimiyyətini repressiyanı və işgəncələri əlində bir mübarizə vasitəsinə çevirib. Xeyli müddətdir. Amma son vaxtlara qədər bir qayda olaraq işgəncələrdən o yerdə istifadə edirdilər ki, umurdular, gözləyirdilər ki, bu işgəncələr haqqında məlumatlar geniş yayılmayacaq. Və hansı hallarda daha çox geniş yayılmışdı, tətbiq olunmuşdu işgəncələr son vaxtlara qədər? Nardaran işində, Gəncə işində, Tərtər işində, uzaq-uzaq bölgələrdə, və hökumət umurdu ki, orada törədilən bu cinayətlər, hansı ki bu cinayət də bir mənalı şəkildə geniş ictimaiyyətə çatmayacaq. Amma biz hamımız çalışırdıq bu barədə danışaq, həmin o işgəncə qurbanlarının dili olaq. Milli Şura hər zaman xüsusilə önəm verib işgəncəyə məruz qalan insanların müdafiəsinə tanıdıq, tanımadıq, hansı mövqeydə olub-olmamağından asılı olmayaraq biz 21-ci əsrin 19-cu ilində 100 il bundan qabaq cümhuriyyət qurmuş ölkəmizdə işgəncə ilə davranışı qətiyyən millətimizə yaraşdırmırıq. Ona görə də istənilən işgəncə qurbanını indiyə qədər müdafiə etmişik, onların səsinin dünyaya, xalqımıza duyurulmasına çalışmışıq. Müsavat Partiyasının başqanı Arif Acılı isə bildirib ki, işgəncələr bütün dünyada ağır cinayət sayılır, amma buna baxmayaraq Azərbaycanda hələ də davam edir. O qeyd edib ki, Azərbaycanda işgəncələr 2003-cü ildə genişlənib. Azərbaycanda bir çox qorxulu, bir çox tabu olan mövzularla bağlı, məhz bu mövzuların gündəliyə gətirilməsi ilə bağlı ən qorxmaz, ən fədakar işi görən şəxslərdən biri, mən deyərdim ki, birincisi Oqtay Gülalıyevdir. Oqtay Gülalıyev bu hadisənin baş verməsindən qısa müddət əvvəl bir müsahibə verib və bu bir televiziya çıxışı edib, bu çıxış internet üzərindən çox geniş yayılıb, bu çıxış bu otaqda edilib, Elçi bəyin bu portreti qarşısında, bu masa arxasında o bu çıxışı edərək bildirib ki, ona hədə qorxu gəlinir, onun həyatda fəaliyyəti ilə bağlı, onun qətlə yetirilməsi ilə əlaqədar fikirlər deyilir. Eyni zamanda olan hədə qorxuların tərkib hissəsində olan məsələlərdən biri onun həbs edilməsidir. O, prokurorluğa çağırılır. Elə həmin çıxışında da bildirilir ki, o, prokurorluğa çağırılıb və bu məsələlərlə bağlı ona təzyiq daim permanent xarakter daşıyır. Bütün bunlar Oqtay Gülalıyevin başına gətirilən hadisənin, baş verən bu hadisənin araşdırılmasını tələb edir. Çünki Oqtay Gülalıyev doğrudan da bir çox qüvvələrə çox ciddi problemlər yaradırdı. Bir çox ciddi problemləri daim gündəliyə gətirirdi, onun müzakirələrinə nail olurdu. Biz Oqtay Gülalıyevin səhhəti ilə daim maraqlanmaqla yanaşı, eyni zamanda bu hadisənin çox ciddi araşdırılmasını tələb etməliyik. Bundan başqa çox yaxşı olar ki, jurnalist tədqiqatı və müstəqil tədqiqatlar vasitəsilə də bu hadisənin mahiyyəti açılsın. Komitə üzvü Eldəniz Quliyev bildirib ki, Oqtay Gülalıyev ilə bağlı müəmmalı qəzadan sonra onların fəaliyyətində müəyyən bir fasilə yaranıb, amma komitə bu günlərdə iclasında hüquqşünas Namizəd Səfərovu qurumun yeni koordinatoru seçib. Orada uzun müddət saxlamaq mümkün olmayacaq və bizdən kömək gözləyir. Yəni ki, biz bu haqda söhbət edəyərik. Allahdan şəfa diləməkdən başqa indi bu dəqiqə əlimizdə heç bir iş gəlmir. Ona mənəvi dəstək, maddi dəstək olmaqdan başqa əlimizdən bir iş gəlmir. Hər halda Allah böyüyür. Ümidimizi üzməyik.
Daha sonra toplantıda yekun bəyanat qəbul edilib. Bəyanatda qeyd edilib ki, son vaxtlar Azərbaycanda işgəncə halları artmaqdadır. Bəyanat müəllifləri beynəlxalq təşkilatları üst tutaraq bu məsələlərə daha ciddi reaksiya verilməsini lazım biliblər. Bəyanatda hüquq müdafiəçisi Oqtay Gülalıyevin düşdüyü avtomobil qəzası müəmmalı sayılıb. Toplantı iştirakçılarından biri də təklif edib ki, Oqtay Gülalıyevlə bağlı beynəlxalq istintaqın aparılması istəyi də sənəddə öz əksini tapsın.